kadar xidmətinə çox məsuliyyətlə yanaşan bir həkim idi. Yəni o taburda digər taburlar da vardı. Xəstələrin sayı ən az olan olurdu. Həmişə tabur komandiri deyirdi ki, həkimə görədir. Çox məsuliyyətlə yanaşırdı. Ola bilər siz onu valideynləri, qohumları, dostları o qədər tanımasız, o çətin vəziyyətdə. Mən onu düzdür, bizim, mənim özümün 50 yaşım vardı, birinci Qarabağ müharibəsində iştirak eləmişdi əsgər kimi, ikinci Qarabağ müharibəsinə qədər çoxlu əməliyyatlarda iştirak eləmişdi. Bu da mülki sayırdıq da, mülki gələnlər, həkimlər mülkündən gələnlərdir. Fikirləşirdim ki, hər hansısa bir çətinliyi olar, çətin vəziyyətdə bir özünü itirər. Amma onları mən görmədim. O insanın gözümdə qorxu deyilən şey yox. Mən onu elə vəziyyətlərdə görmüşəm ki, bəlkə də indi burada çətin olar demək. Başdan ayağa qədər o adam qanın içində olub. Biz onun mənlə gözü ilə danışırdı. Məsələn, Dilavardı kəndində yaralıları bir topladığımız təpənin arxası vardı. Ora mərmi tutmurdu. Yəni o yarım düzünə atılan mərmilər üstdən keçirdi. Məsələn, belə Taxçı təpədi arxasındaydı. 10 metr, 20 metr, 30 metr, nə bilim, 50 metr hara mərmi düşürdü. O başımı belə çevirir. Mən ona baxırdım, gördüm, tərpənmirdi. Heç tərpənmirdi. Vəziyyəti soruşanda o yard sarılığı, yardım göstərilənləri soruşanda bir dənə başımla necədir vəziyyət? Dənə deyirdi ki, yox da bu, mümkünatı yox. Çünki məsafə çox uzaq, çarpmaq çox uzaq. Kürəyində avtomat və tip sandası da qabaq tərəfdə olurdu. Deyirdi, maşı, bəlkə bu yerin dəyişir. Sən deyirdi ki, qaman deyir, mən bundan istifadə eləmək ehtiyac qalmır. Mənimki elə budur. Kürəyində avtomat tip sandası da qucağında. Onu belə asırdı, onu da belə asırdı. Çox səbirli, təmkinli, heç bir çətin vəziyyətdə nəsə özünü itirən, belə bir şey olmadı. Çox çətin, ağır yaralılara yardım eləyib, nə mümkündür. Bizim texnika, ermənilərdən götürən texnika daha çox olurdu, ondan geriyə göndərirdi. Sonuncu dəfə döyüşdə orada bəzən ola bilər ki, yəni həkim o qədər yaxın məsafə olmaq, xüsusiyyətlərdə döyüş belə olur. Tabor komandiri də oradadır, həkim də oradadır, sürücü də oradadır, mən polkovnik, mən də oradayam, yəni döyüşüm bir yerdədir. Sonuncu əməliyyatda bəli ağır atışma oldu, orada digər yaralanan yaxşı şəhid oldu. Faiq müəllim və digər şəhid valideynlərim, biz bu iki il ərzində bunları eşitmişsiniz ki, Allah rəhmət eləsin, Allah səbri versin. Bir var təsəlli vermək üçün danışdılarımız, bir var həqiqət olanlar. Bunların heç biri sizin övladlarınızı qaytarmır, qaytarmayacaq. Ancaq sizin təsəlli tapacağınız yer oldu ki, o qədər ucuz ölümlər var ki, cinayət üstündə ölümlər var, düzgün olmayan yolda ölümlər var, təsadüf ölümlər var. Ölüm hər kəs üçün var. Amma onun ən uzasını qazanıb bu dünyadan köçmək o şərəfidir. Bax, o sizin üçün təsəllidir. Ən böyük mən burada nə hiss elədim? Şəhid valideynlərini dinlədim. Onların dediklərini özüm də təhlil elədim. Var dövlətin gücü qanuni strukturlar üzərində qurulan, istifadə olunan. Bir də var xalqın gücü. Əgər bugün şəhid valideynləri, şəhid anaları hər birinin qarşısında baş əyirəm. Deyirlərsə ki, Allah deyirlərsə ki, əgər Allah səngərdə duran əskərlərimizi qorusun, qazilərimizi qorusun, yəni öz oğlunu itirən ata, ana bugün səngərdə duran əskəri düşünürsə, bu xalqın gücüdür. Bu məğlub edilməzdir. Buna görə çox sağ olun. Bayaq qeyd elədiyim ki, bəli, çox çətindir. Biz tədbirdi, yığıldı, tərəz ürək sözünü dedi, təsəlli olmaq üçün baş sağlığı verdi. Yenə siz qalırsınız dərdinizlə baş-başa. Ancaq bu təsəlli tapacağınız yeriniz var. Ən ölüm insanın yerinə yetirdiyi son işdir. Onun ən şərəflisini qazanıb bu dünyadan köçüblər. O, bu sizin üçün bir təsəlli olmalıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim üçün də çox çətindir. O, almanların bir yaxşı deyimi var. Deyirlər, müharibəyə gedən hər kəs ölür. Kim cismən, kim ruhən. Bizim üçün də çətindir. Sağ qalıb, gəlib, tab elimizdə olan zabitlərin, gizirlərin, əskərlərin tədbirlərində iştirak eləmək. Qrup, gözünə deyənim, bilirəm, ikinci qrup 50-dir. Mən özüm haqqında danışmaq istəmirəm. Yəni, çətindir. Bizim üçün də çox çətindir. Bu tədbirlərdə iştirak eləmək, əlbəttə ki, illərlə, 20 il bir yerdə xidmət elədiyimiz zabit yoldaşlarımızı biz qırmışıq.